Sputnik Afganistan haber verir ki Pakistan'ın Başnaziri İmran Khan İslamabad'da bir grup harici jurnalistlerle müsahibesinde bildirip ki Taliban iddia edir ki Eşref Gani Afganistan prezidenti olduğu müddetçe hakimiyetle hiçbir danışıklar aparmayacaklar. İmran Khan vurguluyor ki 3-4 ay bundan önce Taliban'ın yüksek vazifeli şahsları Pakistan'a sefer etmişti. Onlarla Afganistan hakimiyetiyle danışıkların vaziyetinde müzakir etti. Taliban liderleri Eşref Gani'nin prezident olduğu müddətdə hakimiyyətlə danışıqlar aparmayacaqlarını bildirdilər. Pakistanın hökumət başçısı onu da bildirib ki, Afganistan hakimiyyəti Amerikanı danışıqların davam etdirilməsinin vacibliyinə inandırmağa çalışır. Ancaq Amerika Birləşmiş Ştatları 20 il burada oldu. 20 ildə nə etdi ki, indi də nə edəsin? Bakıda Azərbaycan, Pakistan və Türkiyənin xüsusi təyinatlı qüvvələrinin nümayəndələrinin iştirakı ilə Üç qardaş 2021 birgə təlimin yekun planlaşdırılması konferansı keçirilir. Müdafiə Nazirliyindən verilən məlumata görə, üç qardaş 2021 beynəlxalq təliminin dost və tərəfdaş ölkələrin hərbi qulluqçularının sülh və müharibə dövründə əməliyyatlara hazırlanması, bilik və təcrübə mübadiləsinin aparılması üçün əlverişli mühitin yaradılmasına müsbət təsir göstərəcəyi qeyd olunub. Sputnik Ermənistanın yaydığı məlumata görə Başnazir Nikol Paşinyan hökumət icrasında bildirib ki, delimitasiya və demarkasiya işlərinin gücləndirilməsi lazımdır. Ermənistanın hökumət başçısı həll edilməsi üçün daha çox vaxt tələb edən məsələlər olduğunu da vurğulayıb. Ancaq yanaşma bir mənalı olmalıdır, buna getmək deyə o bildirib. Paşinyan qeyd edib ki, kifayət qədər tez həll olunan biləcək məsələlərdən biri də regionda kommunikasiyaların açılmasıdır. Ermənistanın Başnaziri Nikol Paşinyan, Azərbaycan Prezidenti İlham Əliyevlə görüşməyə və Qarabağla bağlı danışıqlar aparmağa hazır olduğunu açıqlayıb. Paşinyan həmçinin Ermənistanın ATƏT-in Minsk qrupundan konkret təşkilat gözlədiyini də bildirib və əlavə edib ki, İrəvan regional kommunikasiyaların açılması üçün Ermənistan, Rusiya və Azərbaycan Başnazir müavinlərinin üç tərəfli komissiyasının işini bərpa etməyə hazırdır. Ermənistan Silahlı Qüvvələrinin 2-ci Ordu Korpusunun zirehli tank birləşmələri 10-11 avqust tarixlərində təlim məşq toplantısı keçirib. Bu barədə Sputnik Armeniya cümə axşamı qəsbkar ölkənin Müdafiə Nazirliyinin mətbuat xidmətinə istinadla məlumat yayıb. Fotolardan da göründüyü kimi Ermənistanın tankları köhnədir və pas çirk içindədir. Frans Pres xəbər verir ki, Taliban hərəkatı Əfqanistanda daha bir mühüm əyaləti öz nəzarəti altına alıb. Artıq ölkə rəhbərliyi BMT-yə müraciət edərək ölkədəki vəziyyətlə bağlı təşkilatın təhlükəsizlik şurasının iclasının çağırılmasını tələb edib. Qeyd edək ki, Afqanistanın 34 vilayətindən 10-u artıq Taliban silahlıları tərəfindən tutulub. Hərəkatın geniş miqyaslı hücumu Amerika Birləşmiş Ştatları və NATO qüvvələrinin ölkədən çıxarılmasından sonra başlayıb və ciddi hərbi uğurlar əldə edib.